Hər vaxtınız xeyir olsun. Bu gün mən bir gözəl bal üçün hazırladığım doğum tortunu sizlerle də bölüşmək istəyirəm. Çox asan, çox da səliqəli. İnanıram ki, bu videomdan çox da yararlanacaqsınız. Tortu axşamdan yığmışam, gördünüz kimi tort artıq hazırdıb. İndi isə tortun üzərinə qanaşlayıram. Qanaşın resepti də kanalda var. Həmişə vurğulayıram ki, qanaş məni və olmazsa olmazmdır. Sorurlar ki, mastikalı tortun alt hissəsindən də qanaş çəkin və ya da kremli. Xanımlar, mən hər ikisinin alt hissəsindən qanaş çəkirəm. Budur qaymaqlı kremi möhkəm çaldım. Tam çaldıqdan sonra Yenə də deyirəm, qaymaq soyuducuda qalmalıdır ki, tam soyusun. Mikserdə çırxodam. Sonra isə tortlarımın üzərinə örtürəm. Bir damcı göy rəng qatmışam, belə bir gözəl maviyəyalınıb. Onu da tortun üzərinə və kənarlarına danaşlayıram. krem deyelim. Daha doğrusu üzürlü hesab edin. Spatula ile yayıram. Sonra spatla ile hamarlayıram. Mənə belə rahatdır. Eğer ki, belə rahat değilse. şirniyat torbasına da kremi doldurup, tortun kenarlarına vurup, sonra hamarlasın. Yeniden boş kalan yerlere krem doldururam. də hamarlayaram. Üzərindəki artıq kremləri yığıb götürürəm, xanımlar. Bu da 2 priyama. Tortun kənarları ideal bir formada, üzərindəki yığılan artıq kremi yenidən yığıram. Üzəri üçün onda deyim ki, 200 ml qaymaq işlətdim. İndi isə dekorlayıram. Digər videolarımda şəkərli çaxsı, şəkərli xəmrə necə yapışdırmaq lazım, mən çox izah etmişəm. Əgər ehtiyat edirsinizsə, bunu sizlərə görə edirəm. 6 hissə kremlə şəkər xəmiri hər ərimə prosesi ola bilər. Onun üçün də bax bunu sizlərə görə etdim. Ağ ah, şokolad nazik çəkirsiz. Şokolad imkan vermir əriməyə xanımlar. Bax bu qaydada da edin. Yenə də deyirəm, bunu sizlərə görə izah edirəm. Məndə ərimə prosesi olmur. Sizlə digər videolarımda çox yazırsınız ki, biz də əriyir. Bax budur. Tam bəlkə, bərklikdən sonra bir balaca içəri əyirsiz, sonra tortun kənarına yapışdırırsınız. Bu qədər asan. Heç bir ərimə prosesi də olmur xanımlar. disə digər hazırladığım şəkilləri tortun üzərinə yerləşdirirəm. Uşağın çəkisini, boyunun uzunluğunu sadəcə də dolub bunların hamısını şəkər kağızı ilə hazırlatmışam. Və tortun üzərinə yerləşdirirəm. Bu da gözəl. Belə bir tort alındı. İnandırıram ki, hər kəs bu videodan da yararlanacaqlar. Hər kəs sevə-sevə hazırlayıb körpəsini doğum evindən çıxardılsa, əlbəttə boz dollarsız olmaz. O da ki tortun kənarlarına bir içəddətdə dollar yerləşdirirəm. Palaca bir maşın şokoladdan hazırlamışam bunları da tortun üzərinə yerləşdirdim. Kənarlarını isə balamızın anasının ürəyi sözləri yerləşdirirəm. Və budur gözünüzün qarşısında belə bir gözəl tort hazırladım. İnanıram ki bu tortumdan da yararlanacaqsınız. Tortun çəkisi 2 iş kilodur. Tərkibi plan bir izləncilər sevgili kanalıma dəstək olsanız çox məmnun olaram. Allah'a əmanət olun. Yeni videolarda görüşənə qədər, hələlik.